Bəzi hallarda müşahidə olunur ki, vətəndaşlarımız ehtiyac olmadığı təqdirdə belə yəni tibbi xidmətlərə müraciət edirlər. Yəni gün ərzində biz müayinələrə və vətəndaşlara müraciətlərini təhlil edirik və nəticədə aşkar olunur ki, ehtiyacı olan da ehtiyacı olmayan da müraciət edir. Bu da görsün bizi narahat eləmir. Sadəcə vətəndaşların müraciətinin çoxluğu bu növbələrin yaranmasının səbəbi olur. İndi xəstəxanalarımız ilk növbədə Bakı xəstəxanaları onlayn növbələrə keçir və qısa müddətdə bu tətbiq olunacaq və vətəndaşımız evdə oturaraq növbəsini ala biləcək və istədiyi vaxtda tibbi xidmət üçün tibb müəssisəsinə müraciət edəcək ki, gözləmədən, əlavə diskomfort yaşamadan tibbi xidmətini keyfiyyətli şəkildə əldə etsin və bu çox qısa müddətdə tətbiq olunur. Bakıda bir çox xəstəxanalarda artıq tətbiq olunur.